Azərbaycan xalqının ümumbəşər mədəniyyətinə bəxş etdiyi qüdrətli söz ustalarından olan İmadəddin Nəsimi Şərqin zəngin mədəni mənəvi sərvətləri üzərində ucalıb və bədii söz sənətinin son dərəcə qiymətli incilərini meydana gətirib. Mütəfəkkir şairin dərin poetik fikirlərlə fəlsəfi görüşlərin vəhdətində olub, dövrün elmi fəlsəfi düşüncəsinin aydın istifadəçisinə çevrilmiş müstəsna əhəmiyyətli ədəbi irsi, qədim köklərə və çox əsrlik ənənələrə malik Azərbaycan ədəbiyyat tarixində xüsusi mərhələ təşkil edir. Bu fikirlər İmadəddin Nəsiminin anadan olmasının 650 illiyi münasibəti ilə Siyəzəndə keçirilən tədbirdə qeyd olunub. Nəsimi dünya poeziyasının ən kamil nümunələri sırasında diqqətə layiq yer tutan əsərlərində daim insanın nəzəmətini, insani məhəbbəti və şəxsiyyətin azadlığını tərənnüm edib. Ana dilli şeirin humanist ideyalarla yeni məzmun, deyim tərzi və bədii lövhələrlə daha da zənginləşməsində unudulmaz şairin misilsiz xidmətləri var. Zərrə mənəm, günəş mənəm, Cəhal pəndi şeş mənəm, Surəti gör bəyan ilə, Çünki bəyan əsılmazam. Oxudum, dəftəri, İmanı gördüm, Kalamın ruha yedir kim, Anımla qərd oldum, Ruhbanı gördüm. Çıxışlarda o da bildirilib ki, Nəsiminin mənbəyini xalq ruhundan almış parlaq üslubu orta əsrlər Azərbaycan dilinin məna imkanlarını bütün dolğunluğu və rəngarəngliyi ilə əks etdirir. Sənətkarın yaradıcılığı bir sıra xalqların bədii ictimai fikrinin inkişafına qüvvətli təsir göstərib. Nəsimi irsinin Azərbaycan xalqının mənəviyyat xəzinəsində layiqli yerini tutması ötən əsrin 70-ci illərində öz geniş fəaliyyəti sayəsində tarixi mədəni dəyərlərimizə münasibətdə əsaslı dönüş yaratmış ümummilli lider Heydər Əliyevin adı ilə bilavasitə bağlıdır. Məhsulu öndərin təşəbbüsü ilə Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən ilk dəfə Nəsiminin 600 illik yubileyi UNESCO-nun tədbirləri siyasına daxil edilib və 1973-cü ildə beynəlxalq miqyasda qeyd olunub. Qeyd edək ki, Nəsiminin anadan olmasının 650 illiyi ilə əlaqədar keçirilən istedadlar sorağında regional müsabiqədə Siyəzənli məktəblilərdən Zəhra İsmailova birinci, Nazənin İlyasova isə ikinci, Əl işi müsabiqəsində Ayşən Novruzova birinci, şeir müsabiqəsində isə Kənan Abdulov ikinci yerə layiq görülüb. Tədbir çərçivəsində nümayiş etdirilən ədəb bədii səhnəciklər, Nəsimi sözlərinə yazılan mahnılar maraqla qarşılanıb.